Adamın aynı zirai bakısı. Bak desene. Aha. Deyir ki, deyir, özür istedim, deyir ki, mən yaxşı işləyirəm, nə bilim, belirəm, eləyirəm, mən işə yaxşı işçiləri götürürəm. Götürdüyü işçiləri budur, ay cəmaat, ay xalqı, ay Ağdam xalqı, ay məzil cəmaatı. Üç yıldır bura baxmırlar. Ağdam rayon Mərzili kəndindən məcburi köçkün olan, hal-hazırda sözü gedən rayonun ergə ərazisində yaşayan şəhid qardaşı Cavad Əliyev bildirir ki, Mərzili şəhidlərinin abidəsi baxımsız vəziyyətdədir. Öncəki reportajlardan birində kanalımıza müsahibə verən Cavad Əliyevin anası Həqiqət Əliyeva bildirmişdi ki, ailəyə verilən 50 hektar pay torpağı onlardan alınıb, övladı işdən çıxarılıb və etirazlarına məhəl qoyulmur. Cavad Əliyev iddia edir ki, bütün bu olanlardan sonra Ağdam rayon icra hakimiyyəti başçısı Vaqif Həsənov bilavasitə olaraq onu ölümlə hədələyir. Buna görə ərazidə gəzməkdən ehtiyat edən vətəndaş şəhidlərin abidəsini tez-tez ziyarət edə bilmir. Məhz buna görə də abidə baxımsız vəziyyətdə qalır. Kadrlarda görünür ki, abidə yaxınlığındakı ağaclar susuz qalıb. Abidəyə həkk edilmiş şəhid şəkillərinin üzəri tozlanıb, daşları ovulub, yaxınlıqda dalğalanan bayraq da baxımsız vəziyyətdədir. Cavad Əliyevin sözlərinə görə bunlara nəzarət etmək üçün vəzifələndirilmiş şəxslər əraziyə gəlmirlər. Təfərrüatlar video reportajda. Həm də əraziyə çıxmağa qorxuram. Vaqif Həsənov, Vaqif Həsənov nahədə göndərir ki, onu öldürtdürəcəm, yaxud evin yandırtdıracaq. Mən də qorxuram da insanam. İnsanın nə qədər olmaya nədənsə qorxusu olur ilandan, nə bilim, başqa gəmircilərdən. O cümlədən insan insandan da qorxusu olur həmişə. Mən də qorxuram ki, yəni, onlar da bu da məni öldürtdürər həqiqətən də. Çünki o işlərə qadirdir. Bax, görürsünüz ağaclar qorub. Bu ağacların filan qədər qiyməti var. 3 ildən artıq ki, and olsun Allaha, əlimi Qurana basıram. 3 ildən artıq ki, bu ağaclara su verilmir. Təmizlənmir. Heyvanın bura, necə deyirlər, elmi dildə desə heyvanın arxacıdır bura. Bəs olmaz axı, bura cəmaat, xalq, əzizləri, mənim bunlar qardaşımdır. Bunlar hamısı mənim qardaşımdır. Düzdür, bunu biri qardaşımdır, iki vət qardaşımdır. Amma mən bunu əvvəl gündən bunların hamısını özümə qardaş seçmişəm. Və qardaş seçərədə hər gün bunların gəlib qarşısında baş əymişəm. Son bunlara nəsaz olduğum üçün gəlmirəm, bayraqları da özüm dəyişmişəm. Mənim dəfələrlə çəkilişim var o barədə. Bax, hal-hazırda da budur. Bəs buranın icranın nümayəndəsi yoxdur? Yox, onlar işdə gəlmirlər. Nə işə gəlmirlər? Dövlətdən maaş alırlar. Onlar Vaqif Həsənin hərəsinə adiyyət üzrə şirinlər alıb. Hamısı otururlar şeydə. Hamısı izvesini tanımış adamların uşaqlarıdır, nə bilim. Onlar oturub orada, bura şeydir. Bura qəsəbədə heç kim yoxdur. Yalandan bura gəlib cəmaatın yalandan deməsinə burada kimsə işə gəlir. Bir dəfə işə gəlməyinin uzanıb oturub buranı nə edir? İdarə edir. Hazır burada var idi. 27 il dövlət qulunda işləmişəm. Mən burada uğurla məşğul olmamışam amma onun kimi bəri bax. Vaqif Həsənov kim deyirsiniz siz? Biz Ağdam rayonu icra hakimiyyəti başçısı. Vaqif Həsənov. Deyir ki, özür istəyirəm, deyir ki, mən yaxşı işləyirəm. Nə bilim, belirəm, eləyirəm, mən işə yaxşı işçiləri götürürəm. Götürdüyü işçiləri budur, ay cəmaat, ay xalqı, ay Ağdam xalqı, ay məzil cəmaatı. Üç yıldır bura baxmırlar. Bax, Vaqif Həsənovu göstərirəm. Bax, bizim Həqiqət Əliyevin oğlu budur. Mənim qardaşım Ağdamla alınan gün 22 iyunda. Sarıcalı istiqamətində tank, Kamazla dolu bizim döyükçülərlə tank, erməni tankı üzümüzə gələndi. Bunu bütün adamlar bilir, bütün yoldaşlar. Deyəsən, ana müsahibində deyir ki, Vaqif Həsənov deyib ki, çoban lobata. Mal lobatında, mən bax, bu qardaşıma deyir ki, bax, bu qardaşı xahiş edirəm adət orqanlarından. Mən Avropa Məhkəməsinə, Türkiyəyə gedəcəm. Gedib Türkiyədə Erdoğana deyəcəm ki, bax, mənim qardaşıma, şəhid ailəsinə, Vaqif Həsənov deyir ki, mal lobatında şəhid olub, adı ölüb şəhid qoymuşsunuz. Mən Azərbaycana istəmirəm. Bu Azərbaycana ləkə gələr, söz olar. Amma Azərbaycan da küldü bizə eşitmir. Amma mən ücə qərara gəlmişəm. Türkiyə gedəcəm, Türkiyədə bax bunu ispat edəcəm ki, mənim qardaşım şəhidim budur, Vaqif Həsənov. Sən şəhidini göstər. Olmamısansa, yaxud olmaq istəyirsənsə Allah başına gətsin. İnanmırsansa Allah başına gətsin, sən deyən ki, şəhid belə olur. Bax, şəhid belə olur. Amma siz də nə işləyirsən sən? Hənsi iş nə işləyirsən? Budur sənin işin. 3 ildir bu ağaclar yanmır, utanmırsınız. Bu sənin, bu nümayəndə buna baxanlar. 5 nəfər bu ergidən əmək qalı 500-600 manat. Heç birdə işə gəlmir. Kim ki? Hər şey, gözləri bilirlər, mən də bilir. Lazım olacaq gələn verilişdə onların haqqında adilini deyəcəm. Mən bugündən özümlə mən bura erginin ictimai nəzarətin üzvüyəm. O vaxtdan. Mən burada bütün xalqla birlikdə bir hər gün səhər saat 9-dan axşam saat 8-ə qədər bütün işlərə nəzarət edir, ictimai nəzarət edir və gündəlik canlı şəkildə biz buradan çəkiliş eləyəcək ki, Vaqif Həsənov kadrlar necə işləyir? Kəhri suyu var. O balıqçılığın yanında. Gəlsin o sudan biraz doldusun, gəlsin o suyla içsin. Sən onu da qurdacaqlar gəlsin. Hə, gəlsin o yox, biraz yaxşı su, içsinlər. 2000-ci il o sudan içsin. Vaqif Həsənov tövsiyəm budur. Dedim ki, ay var bir şey.
Aprel ayının birinde geldin, Akran Sever 2022'de. Dedin ki, eşi bir səhv dolu, sen işe vereyim, koyacağız. Pul gəlib çatmadı deyin, işe koymadın, bu bir. İkincisi, mən yenə deyirəm, sən kapını tüfeğe getmirəm. Ondan sonra səndən nəsə istəmirəm. Mən halal zəhmətlə dolan oğlanam, bəziləri kimi haram yiyən insan da öyləm. Amma mən xalq, bax bu xalq mənim xalqımdır. Mənim cəmaatım, qohumum, dağdamlımdır. Bu xalqı incitmə. Bacarmırsan, bir bacaran adamı, yaxud buradaki bacaran adamlara 5 nəfər havaya çörək yer. Ay hörmətli dövlət məmurları, ay Samir Uriyev, sənə səslənirəm, Hikmət Hacıyev, sizə səslənirəm. And olsun Allaha, 5 nəfər havaya maaş alır, bura gəlmir. Bakıda, Gəncədə, Quzanıda yaşayır. İlə havaya maaşı, mən burada 27 il, mən bir günlər işe girmir, amma qardaş, madiyyə diplom, ya, kim mənim diplomuma ehtirazı varsa girsinlər, deməli, WhatsApp'a, YouTube'a, ondan sonra tələbə yoldaşlarım var. Mən 3 dənə, 2 dənə instruktorum şəhər. O deməli başqa bir yəni texnikum qutarmışam. Yəni heç qutarmamışam. 27 il işləmişəm. Dövlət qulluğunda mən 2000-ci ildə girməmişəm. Mən girmişəm 1992-ci ildə. Mən 27 il işləyən adama nəsə bir diplom ehtiyacdır. Əgər diplomdan gəlsə. Yax diplom ehtiyacdırsa bunun köməkçilərinin diplomu hanı? Xəqani bu gün gedir. Mən balaca uşaqla oxuyur şeydə. Xəqani kimdir? Mavini. Hə, icrabatçı Mavini kimdən oxuyur? Hə, balaca uşaqla 2001 təvəllü uşaqla bir yerdə oxuyub, sənədlərini verib ora. Orxan onun kimi, digər onun kimi, adarı çəkim lazım deyil, axı yoldaşıq, qardaşıq. Yəni sən diplomdan danışdığın sən özün haranı tutaram sən yaxşı. Bax bu sən bu mən. Sən deyilənə görə faktı bilirəm. Bir dənə sənətin var, o vaxtı Bakı Dövlətin gecə fakültəsini alıb qoymuşsan ora. Yəni bunu əgər almalısansa ispat elə. Mən sənə ispat eləyirəm onu sən almışsan. Sən bir sənətdir. Yenə deyirəm, qaşıma. Müəyyən o qaşımayan yerləri. Qaşıdıqsan biz də qaşıyacağıq. Amma sənə bir dənə tövsiyəm odur. Biraz özünə gəl. Həccəcənə olmasa da. Yəni düşün, insafı da əldən vermə. İnsaf yaxşı deyil. Sənin də balan var, gələcəyin var, nəvən var, həyat yoldaşın var, bacın var. O cümlədən də mənim. Mən 3 dənə uşaq oxuduram. Mənim oğlum 5 ay getdi idman kompleksinə məşq elədi Quzanlıda. 3 dənə medal aldı. Geron boyda getdi, 2-ci yerə çıxdı. Yaxşı, mənim pulum olmadı, apara bilmədim. Yəni adamlı fəxridir bu. Sən bunları kəsirsən. Yəni mən yenə deyirəm, dövlət qurumlarından xahiş edirəm. Bu adam bizim Azərbaycanın prezidenti, möhtərəm İlham Əliyevin verdiyi sələmcanlara çıxır qardaş. Zidd, inanmırsınız mı? Bu Əliyev Cavad zil oğlu, yenə təkrar edirəm. Adamla onun mənzili kəndinə. 27 ildə dövlət qurumunda işləmişəm. Xahiş edirəm, kəmsi ayrılsın, gəlsin Ağdam rayonunda, o cümlədən Azərbaycanda mənim kimi mütəxəssis, öz işini bilən, öz işini bacaran, bütün sakinlərdən analiz eləsin. Bir insan tapsanız, deyin ki, qardaş, bunu nəinki çıxartmaq, elə asaq. Mənim sözüm budur. Baxar da gör, oxunu pozlanıb, bax oxunmur. Allah rəhmət eləsin. Üç bacının bir qardaşıdır. Bax, gör. Balacayev, qərib nəsi bu? Üç gəlib. Xüsusi təyinatlı qrupun əsgəri. Xüsusi təyinatlı əsgəri, medalları. O cümlədən o kişi, bax, son qarab. İkinci Qarabağ dünya müharibəsi. Hə, buna ikinci Qarabağ savaşının şəhidləridir. Yaxşı, görürmü? Tozlu torpağı. Buna bax, bax, buna bax. Ar olsun. Baxın, əhlil qoyub. Atası kəsib oğlandır. Beyləqanda əkil qoyub. Əkil qoyub. Nə olardı? Sənin yoxdur, mənə deyirdin ki, ay Vakrasenov. Mən yoxdur da yəqin. Sənin yoxdur. Mənə deyirdin ki, Əli, ora bir dənə əkil qoy. Nə olar, qoyardım. Allah, mən biz hamımız borcluyuq, buna borcluyuq. Səbəb ki, biz Vakrasenov. Sənin şəhidin hani? Bir dənə şəhidini göstər, görüm mənə. Mən dövlət başçısından, prezidentimizdən döndürə xahiş edirəm ki, mən onun işlərinə qarışmıram. Xahiş edirəm ki, şəhidi olmayan icra başçısı Ağdam rayonunda işlər. Çünki Ağdamın götürəndə 80-90% şəhid. O şəhidi olmayan şəhidin qədrini bilməz. Dönə-dönə cənab prezidentimizdən üzr istəyəndə, yəni sözümüzü görə, əslində belə olmalı. Deyir, dəxtli olanın qədrini dəxtli bilər. Vaqif Həsənov biz şəhidlərin, şəhid qardaşlarını, şəhid anılarını dərdini bilə bilməz. Çünki onun bir dənə də şəhidi yoxdur. Nə yan yönəlsində, nə birində. O heç vaxt şəhidin gəlir. Bilə bilər qardaş. Görə bax, qırılır. Nə çəkib şəhidi çəkir də, bax bunu çəkir ki, qırılır. Gəlin güzəldir. Yaxşı, bu nədir? 360 dərəcə. Bax, mən bir olmalı idim ki, mən şəkərxə təzik də tapmışam. Mən malca ala bilmirəm. Pul tapmıram. Mən gedim dərdim, kimə deyim? Mən dəfələrlə Samir Uriyevə məktub yazmışam. Hörmətli Samir Uriyev, əgər bir vicdanın varsa, aç oxu məktubları. Siz nəyə görə mənim anamın torpağını 50 hektar torpağını Vaqifəsənovə kipeçməlidir? Arendiyə verməlidir, soğan əkməlidir. Qranoka şirkəti
1000 hektarlarla yeri verip soğan ekmeğe. Bu dakika artisanlarda vakıf sonu 20 bin manattan tendere salır. Hürmetli Prezidentimizin sarılacağımla verilen kent tasarrufatı nazirliğine ayrılan artisanların hamısı satırıp soğan ekenlere. Bak takılçılık onun için Azerbaycan'da gıttıklı. Değiller ki o günü nazirin biri danışıp takıl ekmeğe yeri yoktu. O nazire diyen ki gelsin ben o takıl yeri göstereyim. Vakıf Esonov kime satır o yerleri? Gelsin ben hemen yer. Birileri buradan bak kentten. 1000 tonlarına takıl gitti Bakı şehrine. Kim inanmıyorsa kadar şu Tatiskabar'da örgen, görün, haradan gitti, halk aydı, cemaat aydı. Vakı ve sana imkan verseydi takılçılığı ergi verir, ben veririm. Benim 50 hektar torbağım olsa, ben hükümete 250 ton, 200 ton ilde takıl veririm. Elbelimden koydum. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır. Qarşı tərəfin mövqeyini isə işıqlandırmağa hazırıq.